İndi isə təfərrüatları təqdim edirik. Nizamili çərçivəsində böyük şair və mütəfəkkirin irsinin öyrənilməsi istiqamətində Azərbaycan Milli Elmlər Akademiyasının Mərkəzi Elmi Kitabxanasında tədbir keçirilib. Ətraflı sujetdən öyrənəcəyik. 2021-ci ilin Nizami Gəncəvi ili elan edilməsi haqqında Prezident İlham Əliyevin sərəncamına əsasən dünya ədəbiyyatının görkəmli nümayəndəsi Nizami Gəncəvinin anadan olmasının 880 illik yubileyinə həsr olunmuş müsabiqə keçirilib. Tədbirdə çıxış edən Mərkəzi Elmi Kitabxananın baş direktoru Profesor Məmməd Əliyev alimlərin və araşdırmaçıların Nizami Gəncəvi yaradıcılığına mütəmadi olaraq müraciət etdiklərini, bu sahədə dəyərli tədqiqat əsərləri yazdıqlarını bildirib. Azərbaycandan kənarda nizami irsi saxlanılır, qorunulur və nizami Azərbaycanın ən gözəl simalarından biridir. Azərbaycana, Azərbaycan xalqına tövbəmiz nizami Gəncəvi haqqında Azərbaycanda bir daha nizamimizi tanıtırmaq və heç vaxt yaddan çıxartmamaq. Müsabiqəyə Azərbaycan və xarici dillərdə 3-5 dəqiqəli video çarx, Nizami Gəncəvi yaradıcılığında məlum olmayan 5 faktın araşdırılması istiqamətində materiallar təqdim edilib. Mərkəzi Elmi Kitabxananın fondlarında mühafizə olunan Nizami Gəncəvinin həyat və yaradıcılığını əks etdirən kitablardan ibarət sərgidə keçirilib. Müsabiqəyə çox sabalı məqalələr təqdim olunmuşdur. Çəkilən filmlərdə yəni qənaət bəxşdir, yəni ki, nizami irsinin yaradıcılığını əhatə edir. Ən seçilmişləri yəni təqdim olunacaq və müsabiqədə qalib hesab olunacaq. Müsabiqədə ümumilikdə 8 nəfər iştirak edib. Müsabiqə çərçivəsində müxtəlif formatlı videoroliklər və elmi məqalələr toplanmışdı. Həmin məqalələrin biri də mənim təqdim etdiyim Nizami Gəncəvi haqqında olan bibliografik resurslardır ki, biz bunu təqdim etmişik. Nizami şünaslara, nizami irsini araşdıranlar üçün böyük töhfə olacaqdır. Daha sonra qaliblər müəyyən olunub və Mərkəzi Elmi Kitabxanada bu səpkidə müsabiqələrin keçirilməsinin davam edəcəyi vurğulanıb. Toğrul Qulzadə, Zaur Bayramov, Günel Habilqızı, Mədəniyyət Xəbərləri.